əsas mahiyyəti o idi ki, biz bugün Azərbaycan reallıqlarında internetdən istifadə edərək yerli və beynəlxalq ictimaiyyətə Azərbaycanda insan haqları barədə problemlər haqqında dolğun və ətraflı məlumat çatdıra bilmişik bu üsulla. Yəni, konkret olaraq obyektiv onlayn televiziya vasitəsilə həm yerli ictimaiyyət, həm də beynəlxalq ictimaiyyət Azərbaycan və İngilis dilində ölkədə baş verən problemlər barədə daimi məlumatlı olur. Konkret hansı reportajlara görə Objektiv TV bu deputatlara görür? Sözün açığı, bu biraz, mən bunu dəqiq bilmirəm nəyə görə, çünki bunu jüri seçib, bu müxtəlif media ekspertlərdən ibarət olan jüri və sadəcə yenə də mən öz tərəfimdən deyə bilərəm ki, orada əsas nüanslardan biri də o idi ki, məhz ifadə, sərbəst toplaşma və digər fundamental insan haqlarına diqqət ayırdığımız üçün məhz bu baxımdan biz mükafata layiq olmuşuq. Londonda, Azərbaycanda medianın vəziyyəti barədə danışarkən əsasən hansı problemlər haqqında danışmışsınız? Əsasən bugün həbsdə 7 jurnalistin olmasını nəzərə çarpmışam və ümumiyyətlə tənqidi media daim hökumətin ciddi baskıları ilə üzləşdiyini çatdırmışam və ümumilikdə bugün Azərbaycan Avropa Şurasının üzvü olsa da ölkəmizin adı Şimali Koreyadan tutmuş Kuba və digər söz zadlığını boğan ölkələrin arasında və onlara yaxın olma həddə olduğunu bu barədə danışılıbdır mən tərəfindən və mən bir daha vurulamışam ki, bu Azərbaycan üçün, ATƏT-in və belə deyək, Avropa Şurası üzv olan Azərbaycan üçün bugünkü durum yol verilməzdir və hökumət dərhal lazımı addımlar atmalıdır jurnalistlərin fəaliyyəti üçün təhlükəsizlik şəraitini zəmanət verməlidir və ümumilikdə ifadə azadlığı məsələlərinə qarışmamalıdır. Yəni, kənarda durub sadəcə jurnalistlərin təhlükəsizliyinə təminat verməlidir. Mükafatınıza Azərbaycanda necə reaksiyalar gözləyirsiniz? Mən hesab edirəm ki, ənənəvi olaraq indi ölkəyə qayıdandan sonra ləhcələr görürsünüz. Azərbaycan düşmənlərinin dərmanına su tökməyə gedib yenə mükafat alıb. Xarici ağalar bunu mükafatlandırıb. Yəni, bu kimi belə gülməli məqalələrmi deyək, qarayaxmalarla yenə özləşəcək, amma mən yenə də bu belə deyək, hətta açıq-aşkar qarayaxmalara qarşı dözümlüyəm. Sadəcə bir şeyi bilirəm ki, bugün Azərbaycan reallığında heç kəs öz təhlükəsizliyində təminat ala bilməz. Nə jurnalistlər, nə hüquq müdafiəçilər, nə də vətəndaş cəmiyyətinin digər fəalları. Yəni, hamımız təhlükə ilə üz-üzəyik və bu təhlükələrə baxmayaraq biz Azərbaycanın belə deyək, demokratik inkişafına binə əlimizdən gələni əsirgəməməliyik. Yəni, bütün bu təhlükələrə baxmayaraq işimizi davam etdirməliyik. Siz hansı təhlükələri nəzərdə tutursunuz? Təhlükələri, yəni fiziki baskılardan tutmuş həbs təhlükəsi, şəxsi belə deyək də qara yaxma kampaniyalarının təşkili kimi biz bu belə deyək də iyrənclikləri çox görmüşük. Xədicə İsmayılovanın nümunəsində digər həmkarlarımızın Yafəs Əkrəmoğlu, İdrak Əbbası və digər dostlarımız bu təzyiqlərlə üzləşiblər. 7 həmkarımız qeyd etdiyim kimi həbsdədir. Yəni, bütün bunlar hamımızın başına gələ bilər. Və sadəcə olaraq kiminsə başına daha tez, kiminsə başına daha gec gəlmək mümkündür.